Masallı rayonunun Kubin kəndində yolun bu vəziyyətdə olması sakinlərə müəyyən problemlər yaradır. 600 nəfərə yaxın əhalisi olan kənddən keçən Miyankü Kubin yolunun keçdiyi Türkoba, Hişkədərə, Miyankü və digər kəndlər tam asfaltlanıb. Lakin Kubin kəndinə gedən yolun 2 kilometrlik hissəsi gediş-gəlişə mane olur. Sakinlərin dediyinə görə əvvəllər öz vəsaitləri hesabına yolda təmir işləri görüblər. Ancaq son vaxtlar yolun vəziyyəti əvvəlkindən də acınacaqlıdır. Kətdə bir-iki dənə üzür düşdü, palçıqlı idi, yəni yağışlı havalarda idi. Yəni biraz kənd cəmiyyəti, kənd sakinləri hələsi 5 manat, 3 manat yığdılar, yəni bir kamaz bura şebin tökdülər. Skor çağıranda məsələn kəndə gəlmir. Yəni dəfələrlə çağırıblar, neçə dəfə çağırıblar, kəndə gəlmir. Yəni Kubin adını eşidirlər, gəlmirlər. Adi məsələn bir aşağı bir məsələn bir bazarlığa gedəndə bir Kubin adını çəksək maşında sürmür bu kəndə. Gündə ustadayıq biz, maşınlarımız dağılır, nə bu yola baxırlar, nə bir şey. Halbuki cənab prezident fərman imzalamışdı ki, 4 dənə kənd asfalt olunmalı idi. Kubin kəndini həmin asfaltdan çıxartdılar. Hal-hazırda da keçən dəfə də, yəni bir ay bundan qabaq nümayəndə gəlmişdi. Bizə deyirlər ki, yol asfalt olunub, biz onu ikinci dəfə təmir edəcəyik. Halbuki görürsüz yol nə vəziyyətdədir, asfalt heç bir dəfə də olub çəkilməyib. Bizi hər dəfə gəlirlər bu cürlə aldadırlar. Biz də kənd sakinləri olaraq öz cibimizdən pul yığırıq. Gördüz bərbad olan yerləri ki, öz cibimizdən, öz sərmayəmizdən həmin yerləri düzəldirik. Yolu biz məcbur oluruq, həmişə biraz bu çola çoxuruq, doldururuq öz pulumuzla. Qalan hissəsini elə belə aldadırlar bizi. Yalandan bu məktub yazmışıq, icra hakimin yanında neçə dəfə olmuşam. Şatırıba, Hişkədərə, Miyankü, Kubin yolu. O üç kəndin yolunu elədirlər, asfalt elədirlər. Bizim kəndin bu yola çatdı, çıxıb getdilər. Sakinlər deyir ki, prezidentin imzaladığı müvafiq sərəncama əsasən Miyankü Kubin yolunun çəkilişi tamamilə bitməli olub. Digər yollar düzəlsə də Kubin kəndi diqqətdən kənarda qalıb. Məsələ ilə bağlı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Anar Nəcəfli isə bildirdi ki, mümkün deyil ki, prezidentin sərəncamı yerinə yetirilməsin. Sərəncam üzrə nəzərdə tutulan bütün yollarda işlər tam yekunlaşıb və 2018-ci il də təhvil verilib. Məlumat üçün bildirim ki, Masallı rayonunda Şatroba, Hişkədərə, Miyankü, Kubin, 1-ci Səmidxanlı, Hallıcalı, Emirli, Məmədxanlı avtomobil yolu 2018-ci ildə yenidən qurulub. Ölkə başçısının sərəncamına uyğun olaraq bu işlər həyata keçirilib və tam olaraq layihə üzrə nəzərdə tutulmuş bütün işlər ərazidə agentliyimiz tərəfindən görülərək 2018-ci ildə qeyd etdiyim kimi yekunlaşdırılıb. Qeyd edilən ərazi üzrə avtomobil yolunun yenidən qurulması, yenidən təmiri məsələsi, deməli, təmir ehtiyacı olan yolların siyahısına daxil edilib və maliyyə vəsaiti ayrılan kimi həmin ərazidə də təmir işlərinin aparılması nəzərdə tutulur. Həmçinin agentliyin rəsmisi qeyd etdi ki, hər hansı bir anlaşılmazlıq varsa, sakinlər rəsmi şəkildə Avtomobil Yolları Dövlət Agentliyinə müraciət edə bilərlər. Tural Kərimov, Rövşən Əzimov, Nərmin Murad, APA TV.